وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. Qurana and içmək, yəni Allahın kəlamı olaraq olur, yəni. Allahın kəlamı, ona görə ki, kəlam Allahın sifətidir. Yəni məxluq deyil, yəni məxluqa and içmək olmaz. Amma Quran, yəni belə kitab şəklində ehtiyac yoxdur da, yəni kitaba əl basmaq belə. Çünki kitabda vərəqlər var, çernil var da. Amma sən Quran, yəni Allahın kəlamına yəni belə ümumi and içməyində problem yoxdur. Qardaş dedi, əgər yəni bu olsaydı, yəni Peyğəmbər sən deyirdi Quranda da and içsin də, deyir yalnız Allaha and içsin. Allaha and içsin, yəni Quran Allahdan başqası deyil də. Quran Allahın kəlamıdır. Yəni var da olmuş şey var Quran and içsin. Quran xüsusi olaraq gəlməyib. Başqa hədislərdən götürürlər də. Əuzu bi kəlimatillahi tammati min şerri ma xalaq. Allahın yaratdıqlarının tam olan kəlmələrinə sığınıram. Kəlmələrinə sığınır. Yəni, sadəcə kim andı içərsə deyilmir, o şirk eləyir. Yox, əlbəttə yox. Çünki başqa şey deyil. Axı, insanın, yəni, Quran, kəlam, yəni, Allahdan başqa bir şey deyil də, yəni. Allahın sifəti olduğu üçün. Allahın altdan alın sifəti, Quran yox. Yəni, haqqa ola görürsün. Bidət də bir deməyə var. Yəni, hədisdə gəlir, vallaha billahi vallaha. Ondan qırağa çıxsın, Qurana andı üçün. Yəni, bidət də, kimsə bidət deyə bilər. Yox, bidət deyil. Belə deyən var ki, kimsə deyib ki, bir də? Ümumiyyətlə, yəni, özüm üçün.